Gədəbəy rayonu icra hakimiyyətində Türkiyədə baş verən güclü zəlzələdən zərər çəkənlərə dəstək məqsədilə qardaş ölkəyə humanitar yardım göndərilib. Bu çətin günlərdə Türkiyə xalqının yanında olduğunu nümayiş etdirən Gədəbəylilər tərəfindən isti geyimlər, dərman preparatları və ərzaq məhsulları tədarük edilərək yük maşınına yığılıb. Havanın qarlı və şaxtalı olmasına baxmayaraq sağlamlıq və qidalanma üçün ilkin ləvazimatlar qonşu Türkiyəyə göndərilib.